Sempatik əlaqələr iki cür olur. Bir, tabisizlik əlaqəsi. Tabisizlik. Bir də tabililik əlaqəsi. Rahatdır, bir də diqqətli olun, asandır. Tabisizlik əlaqəsi var, bir də tabililik əlaqəsi var. Tabisizlik əlaqəsi həmcins üzvlər arasında olacaq. Həmcins üzvlər arasında. Bir də ki, tabisiz mürəkkəb cümlələr arasında. Tabisiz mürəkkəb cümlələr arasında. İki yerdə olur. Tabisizlik əlaqəsində o hər iki tərəfə qoyulur. Yəni, həmcins üzv gördünsə, məsələn, tutaq ki, deyirəm ki, nədir? Aydını, aydını, ilkini çağırdılar. Məsələn, qısa bir cümlə yazaq, çağırdılar. Mən həmcinsim var, hansıdır? Aydını, ilkini. Nə etdilər? Çağırdılar. Kim çağırdı? Onlar. Müqtədası yoxdur. Kimi çağırdılar? Aydını, ilkini. Həmcins üzvün varmı? Qutardı, getdi. Burada tabisizlik əlaqəsi var. Tabisizlik əlaqəsində oxun başı hər iki tərəfə qoyulur. Çünki burada əsas asılı tərəf olmur. Deməli, bu aydını, ilkini sözünün arasında tabisizlik əlaqəsi var. Bu qədər asan. Məsələn, deyirəm ki, nə deyək? Deyirəm ki, karandaşı, qələmi, kitabı yerinə qoy. Həmcins üzvlərin var orada? Deməli, onların arasında hansı əlaqə var? Bir də tabisiz mürəkkəb cümlə gördüsün, onun arasında tabisiz əlaqəsi var. Bu qədər qısa. Aydın oldu uşaqlar. Getdi. İndi keçək tabiliyə. Tabilik əlaqəsi. Bilənlər idi, deyəsən, bu dinli sınavı işləyəndə. Tabilik əlaqəsini soruşdular uşaqlar mənə o sınavı işləyəndə. Tabillik əlaqəsi, əslində uşaqlar, əgər o cümlədirsə, orada əlaqə var, tabillik əlaqəsi var. Tabisizlik ancaq həmcinslərdə olur. Amma tabili, əgər o cümlədirsə, iki sözdən ibarət cümlədirsə, artıq orada tabillik əlaqəsi var. Tabillik əlaqəsindən bir dəyində uzlaşma əlaqəsi düşün, bəlkə uzlaşma keçir, uzlaşma əlaqəsi. Uzlaşma əlaqəsində birinci tərəf əsas tərəfdir, ikinci tərəf asılı tərəfdir. Asılı. Əsas tərəfdir, ikinci tərəf asılı tərəfdir. Oxun başı əsasa qoyulur. Uzlaşma tabililik əlaqəsidir. Deməli, bir tərəf tabidir, asılıdır, bir tərəf əsasdır. Əsas tərəf və asılı tərəfdir. Mən harada tapacam uzlaşma əlaqəni? Qısa və konkret deyil. Əgər müqtəda və xəbər gördünsə, bunların arasında uzlaşma əlaqəsi var. Bir də ikinci növ, bir də üçüncü növ gördünsə, bunların arasında da uzlaşma əlaqəsi var. Bu qədər rahat. İkinci, üçüncü növ mənsubiyyətə görədir. Yəni, sən mənsubiyyət şəkilçisi gördünsə, demək orada uzlaşma əlaqəsi var. İkinci, üçüncü növ də olur da uzlaşma mənsubiyyət. Bir də müqtəda xəbər. Burada da şəxs şəkilçisi olduğuna görədir. Bu qədər asan. Məsələn, deyirəm ki, o evə gedir. Belə bir cümlə verir. Deyir ki, uzlaşma əlaqəsi var. Sən müqtəda xəbəri tapırsan. Nə edir? Gedir. Kim? O. Müqtəda xəbərdir. Hansı əlaqə var? Uzlaşma. Birinci tərəf. O. Əsasdır. Gedir. Asılıdır. Əlaqə var. Uzlaşma əlaqəsi. Aydın oldu uşaqlar. Bir dənə deyirəm. Deyirəm ki, onlar yaxşı oxuyurlar. Yaxşı oxuyurlar. Ay, sağ ol. Deyir, uzlaşma var, yoxdur. Müqtəda xəbər axtarsan da, nə edirlər, oxuyurlar, kim? Onlar. Uzlaşmadır. Uzlaşmada müqtəda əsasdır. Oxuyurlar, asılıdır. Oxun başını qoyuram əsasa. Və yazıram uzlaşma. Onlar oxuyurlar arasında uzlaşma. Həmişə əsas olur. Həmişə müqtəda anadır, anada müqəddəsdir axı. Bildiyin uşaqlar, sonra hansı cümlə üzvləri arasında əlaqə olur? O, sizə demişdim, müqtəda xəbər. Bunu pozmadan istəyirsiniz. Uzlaşma dəqiq bildiniz. Nə ilə ya, pozun burada tam yazmaqdan ötürü. Uzlaşmanı bildiksə, müqtəda xəbər bir də neçənci növ, ikinci, üçüncü növ arasında uzlaşma əlaqəsi olur. İndi, bəs o bir sözlər arasında da əlaqə olur, amma onun adı da uzlaşma deyil də. Bunu belə quraşdırırıq, həmkə quraşdırırdım, indi yenə də quraşdırım. Müqtəda xəbər. Bir dənə balaların yazaq. Tamamlıq. Tamamlıq. Zəhflik. Zəhflik. Bir dənə təyin. Uşaqlar,
Cümlə üzvimiz yoxdur, 5 cümlə üzvimiz. 5 cümlə üzvü arasında tabirlik əlaqəsi var. Sadəcə tabirlikdən uzlaşma bir də müqtədə xəbər arasındadır. Obursular arasında uzlaşma yoxdur, amma tabirlik əlaqəsi var. Müqtədə xəbər arasında keçdik, hansı əlaqə var? Uzlaşma. Oxu qoyacaq müqtədaya, müqtədə əsaslı uzlaşmadadır, yazan bura uzlaşma. Xəbər nədir? Aslıdır. Həmişə deyirəm, indi də deyəcəm, cümlə üzvlərini nəyə bənzədirik? Ailə. Müqtədə anadır, xəbər atadır. Ana ilə atada ana əsasdır. Yəni, burada da uzlaşma əlaqəsi var. Balalar, tamamlıq, zəhlik, təyin. Bunlar arasında da əlaqə var, amma uzlaşma deyil. Balalar kimdən qorxur? Atadan. Balaları uzlaşdıracaq xəbərlə. Tamamlıqdan xəbərə çəkəcəm. Tamamlıq aslı olacaq, xəbər əsas olacaq. Zəhlikdən xəbərə çəkəcəm. Zəhlik baladır axı. Zəhlik aslı olacaq, xəbər əsas olacaq. Təyindən, təyin evin son beşiydi demişdim. Təyin, təyinlənənə çəkilir. Təyin, yəni hər yerə. Təyin, təyinlənənən əvvəl yadına gəlir. Təyin evin xəbərçisi də hər yerə çəkilə bilər. Deməli, təyindən xəbərə çəkilə bilər. Təyin aslıdır, xəbər əsasdır. Təyindən zəhliyə çəkilir. Təyin aslıdır, zəhlik əsasdır. Təyindən tamamlığa çəkilir. Təyin yenə aslıdır. Təyin yenə hər zaman fikir verir, aslıdır. Tamamlıq əsasdır. Təyindən mübtədaya çəkilir. Təyin aslıdır, mübtəda əsasdır. Bir şeyə fikir verin, mübtəda həmişə əsas olaraq qalır. Təyin həmişə aslı olaraq qalır. Balalar xəbərlə uzlaşanda aslı olur. Təyinlə uzlaşanda əsas olur. Xəbər də bircə dəfə aslı ola bilir. Mübtədanan uzlaşanda. Balalarla uzlaşanda isə, ikinci dərəcəli üzvlərlə uzlaşanda isə nə olur? Əsas olur. Uzlaşma da mübtədə xəbər arasındadır. Siz fikir verin, oxlar var da, xəbərlə uzlaşırlar, oxlar var. Deməli, əgər o cümlədirsə, orada mütləq tabirlik əlaqəsi var. Bu çəkdiyim oxlar tabirlik əlaqəsidir. Əvvəllər idarə yanaşma var idi, indi çıxarılıb uzlaşma qalıb. Uzlaşma da mübtədə xəbər arasındadır. Amma başqa cümlə üzvləri arasında da tabirlik əlaqəsi var. Bunu necə tipdə verəcək? İstəyirsiniz bir də cümlə yazağın, test toplumuzdan bir də cümlə yazağın, indi işarələrlə verirək. Qoy bunu silim, test toplu üzərində bir də cümlə yazaq həll edək. Uşaqlar, baxdıq 23-cü sualdır topluda. Mən dünən dostumdan qiymətli kitabı aldım. Sintetik əlaqələri yazıb, deyir ki, hansında yanlışlıq var. Biz cümləni təhlil edirik və nə etdim, aldım, kim aldı? Mən. Mübtədə xəbər arasında hansı əlaqə olur? Uzlaşma. Görək var, mən aldım. Var, mən aldım, yoxdur, yaxşı. Amma biz uzlaşmanı tapdıq. Sonra başlayırıq təhlil edən və sintetik təhlildə buna bir dəfə də qaydarıq. Sintetik təhlildə mübtədə xəbəri tapandan sonra xəbərin yanından başlayın. Bayaqlar dedim ki, balalar nə ilə uzlaşır? Xəbərlə. Mübtədə xəbəri tapandan sonra başda xəbəri, xəbərlə balaları uzlaşdırmağa bax. Kitabı aldım. Alındı. Deməli, bunun arasında tabirlik əlaqəsi var. Kitabı aldım. Nəyi aldım? Tamamlı. Kitabı aldım. Bunların arasında əlaqə var. Beşinin aldım. Var, kitabı aldım. Kitabı aldım. Tabirlik əlaqəsi var. Sonra baxırıq, qiymətli necə sualına cavab verir? Bayaq dedi ki, təyin nə olur? Yanındakı ilə əlaqələrdir. Qiymətli aldım deyə bilməlisən, axı qiymətli kitabı deyirsən. Yanındakı ilə əlaqələrdir. Hansı kitabı? Təyindən tamamlıq. Təyin yanındakı ilə əlaqələrdir də təyinə. Qiymətli kitabı burada var. Deməli, burada da əlaqələndir. Dostumdan qiymətli deyərsiniz, dostumdan aldım deyərsiniz. Dostumdan aldım. Çünki balaları xəbərlə uzlaşdıracaqsan. Dostumdan aldım. Əgər əlaqələndirsə, balalar xəbərlə uzlaşır və ikinci dərəcəli üzvlər. Əlaqələndirsə, demək orada tabirlik əlaqəsi var. Dostumdan aldım, cildə var. Dünən nə vaxt sualına cavab verir? İkinci dərəcəli üzvü xəbərlə uzlaşdırıram. Dünən aldım. Dünən dostumdan deyə bilməzsən. Hamısı xəbərlə uzlaşdır. Dünən aldım. Nə vaxt aldım? Zəhlikdir. Zəhlik də ikinci dərəcəli üzvdə axı xəbərlə uzlaşır. Dünən aldım. Qaldı Y variantı. Orada deyir ki, səhvi də. Mən dostumdan əlaqələnmir. Çünki mən mübtədadır. Buradan istəyirsiniz xərc edin. Mən mübtədadır, bəli. Dostumdan kimdən tamamlıqdır? Biz dedik ki, mübtəda əsasdır. Anayı da axı mübtəda əsasdır.
Müddəda bir xəbər müddədaya çəkilə bilər, bir də evin son beşi təyin müddədaya çəkilə bilər. Müddədanla tamamlıq, zəhlik əlaqəyə girməz. Ümumiyyətlə, müddədadan çəkilmir, müddədaya çəkilir. Çünki müddəda müqəddəs də əsasdır. Mən dostumdan alınmır. İkinci dərəcəli üzvün hamısı xəbərlə uzlaşdırıram. Deməli, cavab yedir mən dostumdan. Aydın oldu uşaqlar. Bütün cümlələrdə, əgər o cümlədirsə, tabirlik əlaqəsi olacaq. Bilə.